Azərbaycan qəzetinin keçmiş baş redaktoru, mərhum yazıçı jurnalist Əmir Mustafaevin yeganə oğlu Samir Mustafaev vəfat edib. Biqaz Dayaza istinadla xəbər verir ki, bu barədə mərhumun yaxınları məlumat veriblər. Məlumatda 52 yaşlı Samir Mustafaevin zəhərlənərək dünyasını dəyişdiyi bildirilir. Əmir Mustafaev 1993 2002-ci illərdə Milli Məclisin orqanı Azərbaycan qəzetinin baş redaktoru vəzifəsində çalışıb